Azərbaycanda 471 yeni koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıb. 191 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargahdan məlumat verilib. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış, 5 nəfər vəfat edib. Hazırki dövrədək Azərbaycanda 12238 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 6516 nəfər müalicə olunaraq sağalıb. 148 nəfər vəfat edib. 5574 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Bugün 6627 koronavirus testi aparılıb.